15 ildir rabitə sahəsində çalışan Həmid Axundov qanunsuz olaraq Dövlət Radio Tezliklər İdarəsindən işdən çıxarıldığını deyir. Şikayətçi iddia edir ki, onu rabitə sistemində olan korrupsiya və yeyinti halları haqqında məlumatlı olduğu üçün işdən çıxarıblar. 15 il rabitədə mühəndis işləmişəm. Axırıncı iş idarəm Dövlət Radio Tezliklər İdarəsində 2017-ci ildən işdən azad ediblər. İşdən kim mənə azad edib? İşdən azad edən Elahət Rəhimov. Elahət Rəhimov kimdir? Elahət Rəhimov işdən çıxarılan, tutulan şəxs korrupsiya ilə Azərpoçtun direktoru Qəmbər Beybalayevın qudasıdır. Bu bir. Bu adam ki, bunun o qədər bu oğurluqlarda istifadə elədiyi pullara görə, tutulduğuna görə Elahət Rəhimov bilir ki, mən o onun qudası olduğu üçün onun korrupsiyonlu olan işlərini satılmamaq üçün mən onu tanıdığım üçün məni işdən azad edeyim. Bu istiqamətə də ki, qol qoyub Əli Abdullayev, Əli Abdullayev də ki, canab nazirin, rabitə nazirin birinci mavinidir. Ramin Quluzadə də razılıq verib məni işdən azad eləyib. Kimin qanunu ilə? Elahət Rəhimov. Elahət Rəhimov özü bu saat korrupsiyada olmalıdır, oğurluq üstə tutulmalıdır. PDM-in darvazasını oğrayıb, 3 dənə kondisionerini oğrayıb, 5-ə yaxın kompüterini oğrayıb, hamısını yığıb görədiyində bağa, yığıb bütün pulları milyardla doğru pulu yığıb ora. Özürün Varovski'də 10 milyonluq villası var. Hamısı neyin? Rabitənin pullarına. Rabitə nazirinin villası. Villası haradadır? Rabitə nazirinin villası 6-cı mikronu zeytun bağının içində. 20 milyonluq villa tikib. Zeytun bağını kəsib, özü üçün villa tikib. Bax, bu Rabitə nazirinin Ramin Quluzadənin villasıdır. Təli tikinti üzrə. Sonra. Bu, birinci mavin Əli Abdullayevın villasıdır. Villa yerləşir 6-cı mikroyla üzvəyüz Varovskidə Svitlana Məmmədova ev 51. 20 milyon dolarlıq villadır. Buna bir nəzarət edən yox, baxan yox. Bu villanı hansı pula tikib? 9 ayın içində bu villanı tikib. Kimdir Əli Abdullayev? Qara kassadır. Birbaşa rabitədə pul yığıntıda iştirak edilən olan başçısıdır. Pul yığıntısı. Mənim işdən azad olmağım birinci qol çəkən biri bu adamdır. Kim onunla problemi verib? Elahət Rəhimov. Elahət Rəhimov kimdir? Korrupsiyada iştirak edilən tutulan qudası. Korrupsiyada kim tutulub? Qəmbər Beybabayev. Azərpoçtun direktori. Bunun qudasıdır. Bir yerdə pul oğurublar. Milyard yarım pul, dolar pula yedirublar bu adamlar. Bu adamlar indi azadlığa çıxıb nə yollansa. Amma bütün pulların yarısı İlahət Rəhimovdur. Biri Varovskidədir evi. Bu da İlahət Rəhimov Varovskidəki evidir. Deməli Varovski Hacı İsmailov ev 12. 5 milyonluq villada oturur. Hansı pula tikib? Hansı oğurluq pula tikir? İndi hal-hazırda rabitə görədildə, deməli, istirahət mərkəzində rabitənin rəis mavin işləyir. Bu birisi kimdir? Bu birisi villa İltimaz müəllimin. İltimaz Məmmədovun villasıdır. İltimaz Məmmədov işdən çıxarılan şəxsdir. Birinci mavin idi, bütün rabitə kabirlərinin böyüküdür. Bax, bu villada onundur. O da yerləşir Heydər Əliyev. Meçidin yanında, mərasim zalın arxasında. Bax, burada yerləşir. 10 milyon dolarlıq villadır. İlahət Rəhimovun dalında dayanan İltimaz Məmmədovdur. İltimaz Məmmədov onu saxlatdırıb bu işlərdə. Və bütün bunlar bildiyiniz üçün siz işdən çıxardınız? Mən işdən qanunsuz çıxardım. Bunlar işdən bildiyi üçün məni qanunsuz şəkildə işdən azad ediblər. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.